Cahangir Fərəcullayevin AFFA'nın baş katibi olmasının bir ili arxada qaldı. Hamımıza yaxşı məlumdur ki, AFFA'da baş katib postu strateji mövqedir. Nə az, nə çox. 15 il həmin nöqtədə söz sahibi Elxan Məmmədov olub. Hazırda FIFA'da çalışan funksionerin Bakını Parisə dəyişməsindən 4 il ötür. Amma bu gün də onu futbol ictimaiyyəti xoş sözlərlə xatırlamır. Heç 44 ildə keçsə, vəziyyət dəyişəsi deyil. Söhbət Azərbaycan futbolunu uzun müddət məhv eləyən adamdan gedir. Son bir ilə baxandan sonra və müzakirə aparandan sonra qərar qəbul olundu ki və başa düşürük ki, iki komandanın baş məşqçi olmaq bu çox ağır bir yükdür və bir il bundan qabaq İcra Komitəsi bu qərarı qəbul edərkən düşünürdü ki, bu yük və bu məsuliyyət belə də ağır deyil. Təbii ki, başa düşürük milli komandadır və s. Amma biz təcrübə göstərdi ki, doğrudan da çətin bir yükdür, çox məsuliyyətli bir işdir iki komanda. Elxan Məmmədovla bağlı dövr 8 komandalı Bakı çempionatı. Neftçalanın 2, Turantovuzun bir dəfə 1-ci liqada çempion olub Premier Liqaya buraxılmaması, milli komandanın illərlə Bert Fox, Robert Prasnetski, Nikola Yurçeviç, Gianni De Biasi kimi bahalı, amma səmərəsiz əcnəbilərə etibar edilməsi ilə yadda qalıb. Ölkənin bir nömrəli məşqçisi Qurban Qurbanovun 6 illik müqaviləsi olduğu halda 9 aydan sonra millidən ayrılması da onun dırnaqarası idarəçilik bacarıqlarının nəticəsidir. Və açıqlamalarınızdan birində bildirmişdiniz ki, mən getməmişəm. Təbii ki, hər kəs bilir ki, siz getməmişdiniz. Qarabağda olmaq şərti ilə əlbəttə öz planlarımız var idi. Bəzi qarşımıza qoyulan bir neçə detal vardı. Onu az bir vaxtda yaxşılaşdırmaq, az bir vaxt dəyişmək istəyirdik. Sonda dediyim kimi hər bir rəhbərin öz yanaşması var. Ola bilər mənim hansısa bir bəlkə xarakterimdən xoşları gəlmədi. Ola bilər nəsə bizim fikirlərim üstə düşmürdü. Amma belə ciddi görünən bir səbəb yox idi. Mən dərinə geçsəm, ciddi görünən bir səbəb yox idi. Sadəcə belə yollarımız ayrıldı. Hansı ki, müqaviləm dediyim kimi var idi və sonunda bildirildi ki, bəs yollarımızı ayıraq. Mən də eyvallah belə. Keçid dövründə baş katib postunu icra edən Sərxan Hacıyev geniş səlahiyyətlərə malik olmasa da, onun fəaliyyəti dövründə idman prinsiplərinin qorunması, yeni liqaların formalaşdırılması kimi müsbət olaylar adının müsbət obraz kimi hələ də xatırlanmasına ciddi əsaslar verir. Son bir ildə isə bu önəmli post Cahangir Fərəcullayevə həvalə olunub. Həmin bir ilə göz atanda ilk növbədə milli komanda ilə bağlı verdiyi qərarlarla yadda qaldığını demək olar. İslandiyaya 0-5 hesablı ağır məğlubiyyətdən sonra baş məşqçi Fernando Santuşla bağlı verdiyi sərt açıqlama ictimaiyyətə ciddi rezonans doğurdu. Həm də rəğbət qazandı. Azərbaycan xalqına yanaşma qəbul olunmazdı və indi mətbuat konfransı olacaq və biz gözləyirik. Cənab Santuş orada nə deyəcək? Reputasiyasına, qazandığı uğurlara, o karyerasına uyğun gəlirmi bu nəticələr, bu qorxaq futbol və ümumiyyətlə Azərbaycan xalqına olan hörmətsizlik. Cahangir müəllim, istefa verməsə siz özünüz göndərəcəksiniz bunu? Əsas mətbuat dəqiqləşdirmişsiniz. İstefa verilməsə lazım tədbirlər olacaq. Yəqin ki, onun səsindəki, simasındakı məyusluğu hər kəs təkrar xatırladı. Uzun illərdən sonra ilk dəfə AFFA'da milli kimliyini sözündə və davranışında, simasında bu cür hiss elətdirən baş katib görürdük. Ən vacibi bilirsiniz nədir? Verdiyi söz havada qalmadı. İslandiyada verilən vəd Ukrayna ilə oyundan bir gün öncə Bakıda yerinə yetirildi. Fərəculayev şəxsən mətbuat konfransına qatılaraq media önündə Portuqaliyalı mütəxəssislə yolların ayrıldığını elan etdi. İcra Komitəsinin qərarı ilə Azərbaycan Milli Komandasının baş məşqçisi Fernando Santuş ilə qarşılıqlı razılaşma əsasında müqaviləsi xitab edilmişdi. Boşalan postda müvəqqəti olaraq U21 millimizin baş məşqçisi Ayxan Abbasov təyinat aldı. İllərdir futbol ictimaiyyətinin arzuladığı məhz bu idi. Beləliklə, Qurban Qurbanovun gedişindən 7 il sonra ilk dəfə milli komandanın sükanı
yenidən yerli baş məşqçiyə tapşırıldı. Təcrübəli mütəxəssis 36 saat ərzində İslandiyada darmadağın olan milliyə öz toxunuşlarını eləməyi bacardı. Nəticədə Ukrayna önündə meydanın hər qarışı uğrunda vuruşan, döyüşən milli gördük. Santuşun 15 ayda bacara bilmədiyini Abbasov 2 gündür yatmıram deyərək qısa zamanda elədi. Sonrakı oyunlar göstərdi ki, krizis dönəmində doğru qərar verilib. Fransa ilə 2 qarşılaşmada biabırçı hesabların qarşısı alındı. Bakıda Fransanın qapısına tariximizdə ilk dəfə yol tapıldı. Ukrayna ilə oyunda xal qazanıldı. Polşada isə məğlubiyyətə baxmayaraq yığıma ən azı bir xala layiq oyun göstərdi. Yalnız Bakıda İslandiya ilə görüş istənilən səviyyədə alınmadı. Bunda da heyətdəki ciddi itkilərin rolu az deyildi. Ən önəmlisi isə milli ruhun geri qayıtması oldu. Meydanda daha diri, milli formanın dəyərini bilən kollektiv vardı. Elxan Məmmədovun Qurban Qurbanova qurduğu məkirli plandan fərqli olaraq Fərəcullayev hər addımda Abbasovun yanında olub hər fürsətdə dəstəyini ifadə eləyir. Cahangir bəy Polşada Ukraynaya məğlubiyyətdən sonra şəxsən mənə, şəxsi söhbətimizdə düzdür, uduzduq, amma uşaqlar meydanda döyüşdü, xarakter gördük. Bizim millidən əsas istəyimiz budur. Ayxan Abbasov qısa müddətdə bunu eləyə bildi, demişdi. Baş məşqçinin yanında olmaq, dəstək nümayiş elətdirmək başqa necə olur? Ayxan Abbasov da Qurban Qurbanov kimi 2 yerdə çalışır. Amma Məmmədovdan fərqli olaraq Fərəcullayev bunu bəhanə eləmir. Bu, həm də yerli mütəxəssisləri olan İnamın təcəssümüdür. Təsadüfi deyil ki, seçmə mərhələnin sonunda Ayxan Abbasovla bağlanan müqavilənin müddəti uzadıldı və o, ən azı qarşıdakı Millətlər Liqasında da millinin başında qalacaq. Cahangir Fərəcullayevin dövrünə təsadüf eləyən digər mühüm dəyişiklik AFFA Hakimlər Komitəsində baş verdi. AFFA İcraiyyə Komitəsinin 2025-ci il 25 noyabr tarixli iclasında baş katib hakimlik sahəsində mövcud vəziyyətlə bağlı geniş məlumat verdi. Müzakirələrin yekununda 7 ildən sonra AFFA Hakimlər Komitəsinin sədri vəzifəsinə yenidən Azərbaycanlı mütəxəssis, sabiq FIFA referisi Rəhim Həsənov təyin olundu. Onun adı indiyədək heç vaxt qalmaqallarda hallanmayıb və bu səbəbdən təyinatı ictimaiyyət tərəfindən də müsbət qarşılandı. Qeyd edək ki, 2018-ci ildən sonra bu vəzifəni ardıcıl olaraq əcnəbilər Avstriyalı Fritz Stuchlik, Türkiyəli Barış Şimşək və Belçikalı Frank de Bleker icra eləmişdi. Sonuncu Azərbaycanlı sədr isə 2018-ci ildə vəzifədən ayrılan Xəqani Məmmədov olmuşdu. Milli komanda məsələsində olduğu kimi, hakimlikdə də yerlilərə ehtimat göstərilməsi Fərəcullayev dövrünün önə çıxarıla biləcək vacib məqamlarındandır. Təbii ki, Elxan Məmmədovun 15 il ərzində formalaşdırdığı sistemi qısa müddətdə kökündən dəyişmək mümkün deyil. Problemlər yenə var, davam eləyir. Bundan hamımız narahat, bəzən də narazıyıq ki, niyə hərəkətlilik yoxdur? Bunun da müjdəsini verə bilərəm. Proses artıq başlayıb. Hazırda AFFA-nın ümumi işçi heyətinin sayı 200-dən artıqdır və onların böyük hissəsi illərdir toxunulmaz sayılan, tapşırıqla bu qurumda yer alan şəxslərdir. İlkin mərhələdə ondan artıq əməkdaşla yollar ayrılıb. Bu isə hələ başlanğıcdır. Növbəti mərhələdə daha iri ranglı funksionerlərin də AFFA ilə vidalaşacağı gözlənilir. Ağır daşları yerindən tərpətmək zaman və iradə tələb eləyir. Arxada qalan bir il mükəmməl olmasa da atılan addımlar göstərir ki, bu dəfə prosesin istiqaməti fərqlidir. Biz istədiyimiz, arzuladığımız yöndə. Tək əldən səs çıxmaz deyiblər. Dəstək isə mütləq lazımdır.